əksər politoloqlarda belə bir inam var ki, 21-ci əsr türk əsri olmalıdır. Bax bu baxımdan siz türk sivilizasiyasının inkişaf perspektivlərini necə görürsüz? Hal-hazırda dünya siyasi xəritəsində altı müstəqil türk dövlətinin və üstəgəl e, şimali Kipr Türk respublikasının mövcudluğu ona deməyə əsas verir ki, Türk xalqlarının yaratdığı dövlətlər dünya miqyasında BMT çərçivəsində öz yerlərini tutublar və bu ölkələrin müstəqillik şəraitində inkişaf perspektivləri daha aydın görünür və bu baxımdan bir neçə on illik ərzində artıq bu müstəqillik epoxasının e, ilkin mərhələsini uğurla keçiblər və növbəti e, həyata keçiriləcək addımlar doğrudan da, da türk qarlarının yaratdıqları dövlətlərin dünya miqyasında artıq dünya dövlətləri olaraq özünə məxsus siyasətin yerinə yetirəcərlərinə inam artır. Belə də tuş dövlətləri təşkilatının hansı vəzifələri mövcud olmalıdır ki, bax həmin bu dediyimiz o inkişaf perspektivlərini müəyyənləşdirsin. Türk dövlətləri təşkilatının özü də mənim fikrimcə e, keçici bir mərhələdir və çünki son məqsəd əslində Türk dövlətləri birliyi şəklində siyasi, iqtisadi, hərbi birliyin meydana gəlməsidir. Və yalnız bu halda Türklər dövlətləri dünya miqyasında bir güc mərkəzinə və güc sahibinə çevrülə bilərlər. Təşkilatlar çoxdur dünyada və ıı, on minlərlə təşkilatlar var və bu təşkilatlar çərçivəsində də faydalı əməkdaşlıq aparmaq mümkündür. Və necə ki, indi hal-hazırda Türk dövlətləri, məhz Türk dövlətləri təşkilatı çərçivəsində qarşılıqlı münasibətlərini qururlar. Amma bu təşkilatın son məqsədi Türk dövlətləri birliyini hərsiyə gətirməkdir. Və bizim görüşümüz baxışımız da ondan ibarətdir ki, Türk dövlətləri öz aralarında ittifaq səviyyəsinə yüksələcək müzakirələr zəminində Türk dövlətləri birliyi bu şərt olaraq mən bu adı deyirəm, indi o zaman ola bilər ki, Türk dövlət rəhbərləri başqa bir ants seçə bilərlər, amma şərt olaraq Türk dövlətləri birliyi şəklində siyasi, iqtisadi, hərbi birlik e, yaranması lağətdir. Yəni bu ona görə lağətdir deyirik ki, bu Türk dövlətlərinin Bugünkü qlobalaşma proseslərində dünya düzənində e, möhkəm, etibarlı yer tutması baxımından zəruridir. Amma bunun dün yenə yeterli qədər potensial olmalıdır həm iqtisadi, həm siyasi, həm hərbi, həm texnologiya, həm elmi baxımdan. Bax, indi türk dünyasının özündə bu potensial yeterli qədərdimi? Apardığım araşdırmalardan da mənim gəldiyim qənaət ol mənim ibarətdir ki, Ə e, istər siyasi nöqteyi-nəzərdən, istər iqtisadi nöqteyi-nəzərdən, bizim kifayət qədər e, ilkin şərtlərimiz artıq mövcuddur. Yəni bu bizim keçdiyimiz ortaq tarixi yol, ortaq mədəniyyətə mənsubiyyətimiz, ortaq sivilizasiya tarixan yaratmağımız, bütün bunlar ona əsas verir ki, və bugündən sonrakı gələcəyin özünü də həmin ortaq dəyərlər əsasında quraq. Birinci siyasi şərtlərdən başlasaq, hazırda bayaq da qeyd etdiyimiz kimi 6 və ya 7 müstəqil deyə bilərik türk dövlətləri mövcuddur. Və onsuz da bütün dünya boyunca keçən əsrin ikinci yarısından başlayaraq qlobalaşma prosesi sürətlənir və bu qlobalaşma prosesində Avropa Birliyin getdikcə təkmilləşdiyini müşahidə edirik və e, qlobalaşma prosesləri özü yeni bir güc mərkəzi yaradır. Və biz türk dövlətləri olaraq ya bucür yaranan qlobalaşma proseslərindən yararlanan güc mərkəzlərinin tərkibinə qatılmalıyıq ya da özümüz türk xalqlarına məxsus bir güc mərkəzini yaratmalıyıq. Bax, məsə həmin güc mərkəzi türk dövlətlərinin ittifaqı şəklində qurula bilər. Bunun üçün siyasi şərtlər müstəqillik əldə olunub, heç bir türk dövləti hər hansı bir dövlətlə ittifaqa girmək üçün, hər hansı bir formatda müttəfiqləşmək üçün heç kimdən icazə almaq ehtiyacı yoxdur artıq. Hər bir türk dövləti öz öz müstəqil siyasətini yeridir və Müstəqil keçdiyimiz 30 il ərzində kifayət qədər əsasları qurulub və möhkəmləndi bütün türk dövlətlərində. İqtisadi nöqteynəzədən heç bir birlik iqtisadi bazəsə əsaslanmadan uğurlu siyasi birlik ola bilməz. Bu aksiomadır. İqtisadi birliyə gəldikdə yenə də mən apardığım araşdırmalardan belə qənaətə gəlirəm ki, türk dövlətlərinin müstəqil türk dövlətlərinin ərazisində olan və təsdiq olunmuş təbii resursların ümumi həcmi 27 Avropa ölkəsinin ərazisində tapılmış və təsdiq olunmuş təbii resurslardan dəyər olaraq 2 dəfə çoxdur. Amma əhali müqayisəsinə gəldikdə Türkiyə dövlətlərinin arasında yaşayan əhalinin sayı Avropa İttifaqı arasında yaşayan əhalinin sayından 2 dəfə azdır. Nəticə olaraq hər bir Türk vətəndaşının adam başına düşən təbii resurslar həcmi Avropa hər bir Avropalının adam başına düşən resurslarından 4 dəfə çox olur. Və belə olan şəraitdə demək ki bu iqtisadi bazisdə təmin olunmuş vəziyyətdedir deyə bilərik. Amma bunlar xammal şəklindədir. İndi bunu dəyərə çevirmək üçün elm və texnologiyaya ehtiyac var. Bax orda bizim Türk dövlətlərinin əldə etməli olduğu çoxlu biliklər var. Və bu da elə bu 30 illik müstəqillik dövründə artıq bu istiqamətdə bir sıra addımlar atılıb. Mədəni humanitar əlaqələrə gəldikdə isə bu çox təbii şəkildə bütün türk dövlətləri arasında yaşayış haqqılar, qohum haqqlarıdır, eyni sivilizasiyaya mənsub olan haqqlılardır. Və burada xüsusilə sadəcə vətəndaş təşəbbüskarlığına meydan açmaq lazımdır və o meydan da hal-hazırda var. Və sadəcə vətəndaş cəmiyyətləri səviyyəsində hər bir türk dövlətinin cəmiyyəti digər türk dövlətinin cəmiyyəti ilə çox asanlıqla münasibətə girir, qəniyib qarışır və bu bir ümum türk xalqının mədəni dəyərlərini hər yerdə eyni şəkildə tətbiq olunmaqla bu bir Türk cəmiyyəti yaranır. Aldı dövlətin ərazisində. Millət vəkili Cavanşir Feyziyevin 5 cildlik Türk sivilizasiyasının təməl dəyərləri adlı kitabı çapdan çıxıb özü də ə artıq bir neçə türk dövlətində, yəni bizim türk qardaş dövlətlərində onun təqdimatı keçirilib. Siz burada o bütün aspektlərdən bağlı, yəni türk dünyasında mümkün perspektivləri göstərdiniz. Amma biz bilirik ki, türk dünyasının özü bütövlükdə bir İslam sivilizasiyasının üç tərkib hissəsindən biridir. Bax bu baxımdan türk dünyasının gələcək inkişafında İslam dünyası, İslam sivilizasiyası hansı impulsları alacaq, inkişaf impulslarını alacaq. E, Hal-hazırda belə hesab olunur ki, İslamın qoruyucuları, onun təkmilləşdiriciləri məs'udçulardır. Və e, İslam dini e, daha geniş, daha böyük bir arealan mənəvi ə e, bazası, bazisi olması ilə bərabər eyni zamanda onu bu şəkildə dünya miqyasında qoruyub saxlayan və inkişaf etdirməz türk xalqları olublar. Ona görə türk dünyasının hər bir inkişafı elə islam dünyasının inkişafı deməkdir və bu şübhəsiz ki, zəncirvari reaksiya vasitəsi ilə islam dünyasında türk dünyasında baş verən bütün irəliləyişlər, inkişaf meylləri və sair bütün islam dünyasında öz əksini tapır və tapacaq və hal-hazırda əgər Türkiyənin apardığı siyasəti izləsək, Yaxın Şərq ölkələrində, əsasən İslam mədəniyyətinə məxsus olan Yaxın Şərq ölkələrində Türkiyənin bütün e, siyasi proseslərə qarışması və orada e, digər güc mərkəzləri tərəfindən yarana biləcək, yaradıla biləcək qataklızmların qarşısını alması da məhz türklərin İslam dünyasına verdiyi töhfə hesab etmək olar. Buna görə ə, Türk İslam qarşılıqlı əlaqələri bu bir üzbü bir əlaqalardır. Bu çox unikal və orijinal bir əlaqələrdir. Bunu heç vaxt bir-birindən nə Türk dünyasını, İslam dünyasını, İslam dünyasını Türk dünyasına ayrı vaxt üçün deyil. Bu bizim inid din tərəfdirlər ümmətin, amma biz deyirik məsələn cəmiyyətin, daha qlobal bir cəmiyyətin mənəvi bazası olaraq İslam Ə, hər zaman həm türk xalqlarının həm digər islam xalqlarının mənafeeyini, onların ə, mənəviyyatını qorumalıdır və qoruyur və türklər də bu işdə aparıcı rol oynayırlar. Qlobal proseslərə türk dünyasının inkişafı hansı təkanı verə bilər, hansı töhfəni verə bilər və daha doğrusu belə deyək, ümumi şdə beynəlxalq qələm türk dünyasının türk dilləsinin inkişafından özü üçün nə əks edə bilər. Bizim Türk dövlətləri əgər biz siyasi birliyə doğru addım atırıqsa və məqsədimiz budursa, biz mütləq Avrasiya miqyasında sabitliyin, təhlükəsizliyin təmin olunmasına bir fayda verməli bu iş. Başqacür bu işin uğuru kimənə gətirə bilər? Birincisi, eee, tarixdə belə hesab olunub ki, məsələn, hələ İngilis filosof Mackinder vaxtından belə hesab olunub ki, Avrasiyanın özəyinin sahibi olan güc bütün Avrasiyanın sahibi olacaq. Avrasiyanın özərində kim yaşayır? Türklər yaşayır. Altaylardan tutmuş Balkanlara qədər türklər yaşayır. Amma bizim problemimiz həmişə olub ki, bütün bu ərazidə həssəz sahibi biz uzumuz olmamışıq, türklər olmayıb. Bir qismində Rusiya olub, bir qismində Çin olub, bir qismində Avropa olub və ona görə də Çin, Avropa, Rusiya arasındakı e, münaqişəli vəziyyətlər, ən azı mübarizələr e, həmişə bizi bu toqquşmanın mərkəzinə gətirib və ona görə də Türk xalqları bu toqquşmalardan ən çox əziyyət çəkən xalqlar olubsu. İndi ki müstəqilliyimizi əldə etmişik və 30 il ərzində onu e, müəyyən qədər möhkəmləndirmişik və yaranacaq bu birlik Bütün dünya türklerini Avrasiyanın mərkəzinin sahibi etməlidir və onu edəcək. Avrasiyanın mərkəzinin sahibi olan qüvvə isə Avrasiyanın sahibi olur. Bu, eee, nəzəriyyədən çıxış etsək, Mackinder fəlsəfəsindən belə çıxır ki, Avrasiyada sülh və təhlükəsizlik məs türk birliyi təmin edəcək və mən buna da inanıram. Çünki türk dövlətlərinin siyasi, iqtisadi, mədəni birlik yaratması öz özlüğündə həm Avropa Birliyi ilə, həm Rusiyaya ilə, həm Asiya xalqları və dövlətləri ilə yalnız əməkdaşlığı nəzərdə tutur, münaqişəni yox, yalnız əməkdaşlığı. Və digər tərəfdən bütün bu Avrasiyanın cənub zolağında yerləşən türk zolağı, türk coğrafiyası Asiya ilə Avropa arasında ən mühüm keçid körpü rolunu oynayır və belə bir rola sahib olan dövlətlər və onların ittifaqı eşvar müharibəsi bilməz çünki münaqişə və müharibə olacağı təqdirdə bundan ilk növbədə ucdan da türk dövlətləri ola biləcək. Ona görə biz məhkumu sülh və təhlükəsizliyi təmin etməyə. Necə ki 2000 2400 il bundan əvvəl tarixi ipək yolunda da o zaman əminamanlıq olurdu ki, həmin yolların böyük hissəsi türklərin nəzarətində idi. Ona görə də biz həm tarixi e birgilarımıza əsaslanaraq həm gələcək perspektivlərimizə baxaraq türk dövlətlərinin birliyini elə bir şəkildə ərsəyə gətirəcək ki türk dövlətləri birliyi nəinki öz daxilində həm də Avrasiya arasında bütün Avrasiya coğrafiyasında yerləşən dövlətlərin sabitlik, dövlətlərdə sabitliyin və təhlükəsizliyin təminatına çevrilə bilər. Bu bura həm iqtisadi əlaqələr, həm siyasi əlaqələr, həm mədəni əlaqələr daxildir və yenə də ə, Türk haqqlarının Avropa ilə, Asiya arasında, Şərqlə Qərb arasında bütövlükdə körpü rolunu oynaması onun xarakterini, dövlətin birliyin xarakterini daha da universallaşdırır və onu Avrasiyanın ümumi maraqları istiqamətində siyasətini qurmağa sövq edir. Bu baxımdan mən əminəm ki, Türk dövlətləri birliyi Ərsəyə gəldikdən sonra həm Avru həm şərq, həm qərb, həm birliklə sıx əməkdaşlıq şəraitindəmiş olacaqlar və bu belə bir şərait bütövlükdə Avrasiyaya sülh və əmnəmanlıq gətirə bilər. Avrasiya məkanında inteqrasiya və əməkdaşlıq prosesləri baxımından Türk dünyasının tərəfdaşları qismində siz kimlər var hazırda və siz gələcəkdə kimləri görürsüz bu qismdə. Qlobalaşma prosesləri labiddir, burun qaçılmazdır və ona görə də biz əvvəl axır bu qlobalaşmanın proseslərində ya özümüz qloballaşıb öz çərçivəmizdə bir güc mərkəzinə çevriləcəyik, ya digər qlobal güclərin əhadəsinə daxil olaraq onların tərkibində ayrı-ayrılıqda mövcud ola bilərlər ki, bu da təhlükəli bir prosesdir və türk qoqlarının mədəniyyətinin türk bütövlükdə türk dövlətçiliyinin assimilyasiyasına gətirib çıxara bilər. Ona görə də türk dövlətləri birliyinin yaranması özü qaçılmaz vəziyyətə gəlib çıxır. Ona görə ə, əməkdaşlıq proseslərində mən hesab edirəm ki, türk birliklərinin heç bir problemi və ya çətinliyi olmayacaq. Türk Birliyi əksinə bütün dünya üçün açıq bazar siyasəti aparır. Bütün türk ölkələri hal-hazırda dünyanın bütün biznes qurumlarına və e, bütün dövlətlərinə əməkdaşlıq üçün e, qarşılıqlı işgüzar e, biznes əməkdaşlığı üçün açıq özünü elan edib və bu açıqlığı bizlə hər bir ölkənin o cümlədən Azərbaycanın apardığı siyasətdə də açıqaşkar açıq görürük. Hal-hazırda Azərbaycanda Ə, çox səhnə transferli şirkətlər çalışır, böyük dövlətlərin, böyük şirkətlər çalışır. Əcnəbilər gəlir burda illərlə yaşayır və ə, biznes fəaliyyəti ilə məşğul olur. Bu axımdan Türk dövlətlərinin Avrasiya-ya verə biləcəyi fayda və eyni zamanda Avrasiyanın digər bölgələrindən də əldə edə biləcəyi fayda kifayət qədər çoxdur və ə, elə isə bilirəm ki, bunun hər sahənin mütəxəssislər və tədqiqatçılar tərəfindən həmin sahə üzrə hazırlanan geniş miqyaslı, bütöv türk miqyaslı proqramlar əsasında bu həyata keçirilə biləcək və bunda həm şərq, həm də qərb maraqlıdır. Bu bizim həm türk dünyasının coğrafi e, məkanı ilə bağlıdır, həm də türk coğrafiyasında yerləşən təbii ehtiyatlarla bağlıdır. Çox təşəkkür olsun ki, cənan müəllim, son vaxtlar daha çox mess huntington nəzəriyinə, yəni sivilizasiyaların məhəllə təoxuşması deməzdim, lap biraz yumşaldım. O rəqabət məsələsi daha çox gündəmdədir, danışılır. Bax bu baxımdan türk dünyası bütövlüyüdə əlbəttə iqtisadi məqamlara toxunduz. Ümümlü şdə götürəndə türk dünyası həmin rəqabəti uğurla aparmaq potensialına malikdirmi? Sivilizasiya eyni sivilizasiyaya mənsubluq ilk şərtdir hər hansı bir ittifaqın yaranması üçün və bu baxımdan türk xalqlarının məhz eyni sivilizasiyaya mənsubluğu bu ittifaqı elə öncədən uğurlu olmasının e, ifadəsidir yani onun göstəricisidir və e, türk ümumtürk mədəniyyətinin genişlənməsi, güclənməsi və hətta ətraf xalqlara onun təsiri şübhəsizcəc ancaq pozitiv istiqamətdə gedəcək. Digər xalqlar, digər xalqların təmsilçiləri olan təhlilçilər, araşdırmacılar türk sivilizasiyası ifadəsini istifadəmirlər adətən. Bu da tarixi bir qısqançlıqdan, tarixi hadisələrə görə olan türk xalqlarının olan qısqançlıqdan irəli gəlir mənim zənnimcə. Huntingtonun gətirdiyi nümunələrdə, misallarda onun irad sürdüyü nəzəriyyədə də həqiqət var. Sivilizasiyalar ona görə sivil ayrı sivilizasiyadır ki, bunu müxtəlif xalqlar öz dünya görüşlərinə uyğun şəkildə yaradıblar. Ona görə əgər biz iki fərqli sivilizasiyanı bir-biri ilə təbii şərait və amillər olmadığı halda birləşdirməyə çalışsaq, bu sivilizasiyalar bir-biri ilə toqquşacaq və tox toxda bir-birini itələmiş olur. Amma təbii şəkildə tutaq ki, qazaqlarla Anadolu türklərinin və yaxud qırğızlarla Oğuz türkları, Azərbaycan türklərinin, türkmanlarla özbəklərin mədəniyyəti bir-birini itə bilməz. Bu eyni mədəniyyətdir, köç eynidir, ortaq mədəniyyətdir, ortaq tarixdir. Ona görə də bizim Avropa Birliyi'nin yaranmasında rastlaşdıqları problemlərimiz yoxdur. Xəbərlər deyir ki, Avropa Birliyi kifayət qədər uzun bir yol keçib. Ona görə də o məhkamə belə deyil. Elə pandemiya dövründə biz gördük nələr baş verir. Məsələn, bir ittifaq çərçivəsində sərhədsiz özlərini sərhədsiz elan etmiş ölkələr pandemiya dövründə həm sərhədlərini bağladılar və nənə sərhədlərini bağladılar. Birinin ərazisindən keçən dərman tibbi ləvazimatları elə yolda demək olar ki, qərar edib özlərindən istifadə etdilər. Digərlə ünvanlanan eh humanitar yardımı və yaxud tibbi ləvazimatları bu burada sivilizasiya qarışıqlığı özünü göstərir. Biz eyni sivilizasiyaya mənsubuq. Amma biz əgər hesab etsək ki, yox biz elə müstəqil dövlət şəklində e, öz mövcudluğumuzu davam etdirməliyik və heç bir birliyə getməməliyik. O zaman biz ayrı-ayrılıqda e, hətta dünya miqyasında demirəm, hətta Avrasiya miqyasında artıq qlobalaşmaqda olan güc mərkəzlərinə onlarla rəqabətə dözə bilmərik. Amma türk ərealında tuç qaqlarının yaratdığı dövlətlər ortaq sivilizasiya dəyərlərinə əsaslanaraq öz siyasi birliyini yaratdığı təqdirdə artıq bu siyasi birliyin bir siyasi birliyin digər siyasi birliklə rəqabəti şəklində ortaya çıxır. Məsələn türk birliyi ilə Avropa Birliyin rəqabəti Türk Birliği ilə şərt olaraq deyək bir Asiya birliyinin rəqabəti. Avropa Birliyi ilə Asiya birliyinin rəqabəti. Biz deyəsək ki, sağlam rəqabətdən danışırıq. Əlbəttə yox, şübhəsiz biz rəqabətdən danışırıq, toqquşmadan deyil. Ümidlə, əgər sivilizasiyalar əsasında qlobalaşma prosesi dünyanın bütün bölgələrində uğurla gedərsə və başa çatarsa, ondan sonra Rəqabət elə birbaşa da sözün əsl mənasında rəqabət olacaq. Artıq o münaqişəyə keçməyəcək.